Paytaxtın Xətai rayonu ərazisində yerləşən evlərdən birində qadına qarşı quldurluq edilib. Zərər çəkən şəxs Xətai rayon polis idarəsinin 35-ci polis bölməsinə müraciət edərək bildirib ki, 19 aprel 2021-ci il tarixində gecə saat 3 radələrində yaşadığı mənzildə tək olan zaman üzlərində maska olan naməlum şəxslər evin giriş qapısının açıq olmasından istifadə edərək mənzilə daxil olublar. Daha sonra həmin şəxslər onun boğazından tutaraq pul və qızıl zinət əşyalarını tələb ediblər. Bu zaman qadın yataq otağında pulun yerini göstərəcəyini bildirərək orada quraşdırılan siqnalizasiya sistemini işə salıb. Yaranan səsdən sonra həmin şəxslər qaçaraq mənzili tərk ediblər. Hadisə yerindən uzaqlaşan zaman onlar qadının 1500 manat pulunu da götürüblər. Məlumat daxil olan kimi Xətai rayon polis idarəsinin və 35-ci polis bölməsinin əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Evin yerləşdiyi ünvanda zəruri əməliyyat istintaq tədbirləri icra edilib. Həyata keçirilən təxirəsalınmaz axtarış tədbirləri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən İlman Şahmuradov, Sumqayıt şəhəri Kənan İsmailov isə Ceyranbatan qəsəbəsi ərazisində saxlanılaraq istintaqa təqdim ediliblər. Hər iki şəxs ifadələrində törətdikləri cinayəti etiraf ediblər. Araşdırma zamanı həmçinin müəyyən edilib ki, Kənan İsmailov zərər çəkən qadının yaxın qohumudur və onun təklifindən sonra hər iki şəxs qeyd edilən hadisəni törədiblər. Dostum yanıma dedim ki, bizim gəlin evində pul var, gedək girək ora. Getdik. Hasardan atladıq, getdik, açdım, qapı açıq idi, qalxdıq ikinci mərtəbəyə. Qapını açdıq, mən səsimi çıxartmadım ki, səsimdən tanımasın dedim. Çıxdım oradan, Elman pulu zadı nəsə deyilmiş, bu da pultu bastı, siqnalizasiya çaldı, çıxdıq, qaçdıq aşağı, çıxacaqda bir dənə əlimi kasiya atdım, götdüm. Kənanla bir yerdə Ceyranbatanla Əhmədliyə gəldik. Mən yaxınlaşdıq evə, birinci bu qalxdı yuxarı, ikinci dalda mən qalxdım yuxarı. Qadın səsküy salmaq istəyərdə qadın yataq otağına daxil oldu və qadının bir boğazından saxladım mən. Bu dostum Kənan başqa otaqları axtardı. Ağ rəngdə kaşlok verdi. Həmən moment qadın siqnalizasiyanı vurdu və biz siqnalda səsini eşidəndən sonra aşağı düşüb qaçmağa davam elədik, qaçdıq. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, istintaq tədbirlər davam etdirilir.